Federaliya Fondunun vəsait prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə Kalugada turist toplanması idman turniri keçirilib. Turnirdə 100-dən çox gənc iştirak edib. Ətraflı Rusiya təmsilçimiz Zakir Musayev xəbər verir. İdman turnirinin açılış mərasimində Rusiya-Azərbaycanlı Gənçlər Birliyinin idarə heyətinin üzvü Əmin Haciyev iştirakçıları Birliyin sədri Leyla Əliyeva adından təbrik etdi. O, Bakıda 4-cü İslam Həmrəyliyi oyunlarının keçirilməsində, Formula 1 Avropa Grand Prix yarışlarının təşkilində Azərbaycanın böyük uğurunu xüsusi qeyd etdi. Vurğulandı ki, son illər respublikada iri miqyaslı idman tədbirləri uğurla təşkil olunur. Əmin Haciyev qeyd etdi ki, Rusiya-Azərbaycanlı Gənçlər Birliyinin təşkil etdiyi idman sağlamlıq oyunlarında Azərbaycan yanlı tələbələrlə yanaşı Rusiya gəncləri də iştirak edirlər. Daha sonra yarışlarda iştirak edən komandalar təqdim olundu. Turnirdə ən güclü və ən yaxşı komanda adı uğrunda Rusiya paytaxtının ali məktəblərinin və başqa təhsil müəssərlərini təmsil edən 11 komanda mübarizə aparırdı. İdman yarışlarında Gənçər Birliyinə fəallarından olan 100-ə yaxın tələbə iştirak edirdi. Ümumilikdə hər komanda doqquz mərhələdə öz gücünü sınadı. Oyunların yekunlarını əsasən Seçenov adını birinci Moskva Dövlət Tibb Universitetini təmsil edən Qarilla komandası birinci oldu. Turnirin ikincisi Dövlət İdarəçilik Universitetinin və Plekhanov adına Rusiya İqtisad Universitetinin birləşmiş pandi komandası, 3-cüsi isə Pedaqoji Universiteti təmsil edən Tiqri komandası oldu. Qaliblərə kubok və Kanat Yolla çayın digər səhfinə keçmək hüququ verildi. Zakir Musayev, Sefer Seferov, Azərbaycan televiziyasının Rusiya bürosu, Kaluga